Artıq 3 ildən çoxdur ki, işğal altındakı torpaqlarını düşməndən azad edən Azərbaycan xalqı məğrurdur. Bu qələbə minlərlə şəhidimizin və qazimizin canı və qanı hesabına əldə olundu. Ona görə hər dəfə azad edilmiş ərazilərdə əlamətdar günləri qeyd edən zaman sevincimizə niskildə qarışır. Elə gənc nəsil yetişdirdik ki, onlar vətən torpaq uğrunda ölümə getməyə hazır idi və ölümə də gedirdilər. Qızımın da gözyaşları da təbii ki, heç vaxt dayanmayacaq. Bunu biz bilməliyik. 10 il keçsə də, 20 il keçsə də. Hamımız gözyaşları tökmüşük və tökmüşük. Təbrik edirəm, can sağlığı, uşaqlara yaxşı baxın, yetişdirin. Vətənpərvər olsunlar, vətənə bağlı olsunlar. Bizim qəhrəmanlar kimi. Şöhrətimizi göylərə qaldırır. Dövlətimiz də, xalqımız da şəhidlərinin əbədi xatirəsini unutmur, unutdurmur. Prezident İlham Əliyevin 8 dekabr 2020-ci il tarixli fərmanı əsasında yaradılmış Yaşad Fondu 3 ildir şəhid ailələrinin və qazilərimizin yanındadır. 27 sentyabr 2020-ci il tarixindən sonra dünyaya gələn 111 şəhid övladı ilə bağlı fond tərəfindən Onlar Bizə Əmanət layihəsi həyata keçirilib. Layihə çərçivəsində yeni doğulmuş şəhid övladlarının zəruri xərclərinin qarşılanması məqsədi ilə 1000 manat məbləğində maddi yardım edilib və şəhid övladlarının adına 5000 manat məbləğində depozit hesabı açılıb. 2023-cü il dekabr ayına qədər fonda daxil olan 12000-dən çox müraciət təmin edilib. Bütün bu işlərə 79 milyon manatdan artıq vəsait xərclənib. Bugünə qədər Yaşad Fondunun dəstəyi ilə Türkiyə Respublikasına 185 nəfər şəxs göndərilib. Bunlardan 178 nəfər bizim ağır yaralı qazilərimiz, 7 nəfər isə bizim şəhid ailə üzvlərimizdir ki, həmin şəxslər Yaşad Fondunun dəstəyi ilə, onun maliyyə dəstəyi ilə qardaş Türkiyə Respublikasına öz müalicəsini uğurla başa vurub vətənə geri qayıdıblar. Bildiyiniz kimi Yaşad Fondu öz fəaliyyət istiqamətləri ilə yanaşı bir çox layihələr həyata keçirilir ki, bu layihələrdən biz misal göstərə bilərik Yaşad düşərgələri. Artıq 3 illik Yaşad düşərgələrini biz ölkəmizin müxtəlif şəhər və rayonlarında, regionlarında 5 ulduzlu otellərdə keçirmişik və bu günə qədər 800-dən çox uşaq bu düşərgələrə qatılıb. Şəhid ailələri və müharibə ilə əlaqədar əlilliyi olanların mənzil və fərdi evlər və avtomobillərlə təminatı tədbirləri də davam etdirilir. Dövlət başçısının göstərişi ilə icra olunan sosial dəstək paketi çərçivəsində mənzil və fərdi evlə təminat proqramı 5 dəfə genişlənib. Sırf post-müharibə dövründə 5600 şəhid ailəsi və müharibəli fərdi evlərlə və mənzillərlə təmin olunmuşdur. Mülkdə isə bu proqram çərçivəsində 14400 şəhid ailəsi və müharibəli fərdi evlərlə və mənzillərlə təmin olunublar. Bu ilin hədəfi də cənab prezident tərəfindən açıqlanmışdı. Ən az 1500 şəhid ailəsi və müharibəli bu ilin sonuna da fərdi evlərlə və mənzillərlə təmin olunacaqlar. Şəhid ailələri və qazilərimiz qayğıları, problemləri hər zaman ölkə başçısının diqqət və nəzarətində olub. Onlara sadəcə maddi yox, həm də mənəvi, psixoloji yardımların göstərilməsi də dövlətin prioritet istiqamətlərindəndir. Bu məqsədlə Sosial Xidmətlər Agentliyi tərəfindən 11 min nəfərə 54 mindən çox xidmət göstərilib. Gülnar İlqarqızı, Zaur Həşimov, Tele Səhər.